Xocalı soyqırımı haqqında həqiqətlərin Cənubi Koreya ictimaiyyəti və siyasi dairələrinin diqqətinə çatdırılması məqsədilə Azərbaycanın Seuldakı səfirliyi və Azərbaycan diasporu geniş təpkili məlumatlandırma kampaniyası həyata keçirib. Xocalı soyqırımının tanınması və onu törədənlərin cəzalandırılması istiqamətində səylərin artılması barədə Koreya parlamentinə müraciətlər ünvanlanıb. Həmçinin parlamentin və prezident administrasiyasının internet səhifələrində müvafiq petisiya yerləşdirilib. Xocalı soyqırımı haqqında geniş məlumat rəsmi qurumlara, mediaya, ictimai siyasi təşkilatlara və akademik dairələrə göndərilib. Bu məlumatlar əsasında yerli mediada məqalələr dərc olunub. Məlumatlandırma kampaniyası çərçivəsində bundan başqa Qəbələ şəhəri ilə qardaşlaşmış Qiyoncu şəhərində və Bakının Qaradağ rayonu ilə qardaşlaşmış Baytax Seyolun Yongsan rayonunun mərkəzi küçələrində Heydəli fondunun dəstəyi ilə 200-ə yaxın Xocalıya ədalət bannerləri asılıb. Bannerlərdə Xocalı soyqırımına dair internet səhifəsi və Xocalıya ədalət beynəlxalq kampaniyasının internet səhifəsi əks olunub. Bundan başqa Heydəli fondunun dəstəyi ilə Paytax Seulun mərkəzində və məşhur Qanqam rayonunun əsas küçələrindəki iri elektron monitorlarda 2 gün ərzində Xocalıya ədalət bannerləri nümayiş olunub. Xocalı həqiqətlərinin ictimaiyyətin diqqətinə çatdırılması istiqamətində səfirliyin təşkilatçılığı ilə webinar da keçirilir. Seuldakı diplomatik korpus təmsilçilərinin, akademik və ictimai dairələrin nümayəndələrinin, eləcə də bu ölkədə yaşayan azərbaycanlıların iştirak etdikləri webinarda səfir Rəmzi Teymurov Xocalı soyqırımı haqqında ətraflı məlumat verib. Türkiyə səfiri Ersin Ersin və Koreyanın Kaçon Universitetinin professoru Yun Minu Xocalıda törədilmiş soyqırımı aktının Koreya ictimaiyyəti tərəfindən bilinməsi, insanlığa qarşı yönələn bu cinayət əməlinin beynəlxalq miqyasda pislənməsinin vacibliyini vurğulayıblar. Tədbir zamanı Xocalı soyqırımına dair video material nümayiş etdirilib. Kampaniya çərçivəsində həmçinin paytaxt Seulda yerləşən məsciddə Xocalı soyqırımı qurbanlarının əziz xatirəsi yad edilib, dualar oxunub. But you never cared about Xocalı.